Salam əziz izləyicilərimiz, biz bugün yenə sizinlə, mən Fərid Rəfiyev, sizinlə qarşınızda olacağım. Bugün müzakirə elədiyimiz mövzular arasında öldaş xəstəliyi olacaq. Bu problem kifayət qədər yayğın olduğundan sizin bizim verilişimizi izləməyinizi və bizim kanalımıza abunə olmağınızı tövsiyə edərdim. Öldaş xəstəliyi kifayət qədər yayğın problemlərdən biri olaraq dünyada ən yayılmış xəstəliklərdən biridir. Niyə görə bu öldaş əmələ gəlir? İndiyə kimi bir sual doğurur. Bəzi hallarda xolesterin mübadiləsinin pozulması bizim qidalarımızın rəngarəng olmasına yanaşı, hətta hormonal problemlərlə belə müşahidə oluna bilər. Estrogen-progesteron balansının pozulması nəticəsində, adətən də, xüsusən də qadınlarda hamiləlik problemlərindən sonra, hamiləlik dövründən sonra öd daşının, öd kisəsində durğunluğun əmələ gəlməsi, həmin ödün çökərək çöküntülərin birləşərək kristallar və qumlar şəklində birləşərək daşların əmələ gəlməsinə səbəb ola bilir. Öd daşı xəstəliyinin müalicəsi varmı? Bəzi hallarda var. Çünki öd daşı xəstəliyinin tərkibinə görə bir neçə növ öd daşı növləri var və bunların arasında xolesterin tipli daşları var ki, müəyyən dövrlərdə, ilkin dövrlərdə bəzi dərman preparatlarının hesabı ilə o daşları əritməsi mümkün ola bilir. Təəssüf ki, bizim qidalarımız çox rəngərəng olduğundan bizim adətən rast gəldiyimiz öd daşı xəstəliyi də çox rəngərəng olur və tərkibi çox qarışıq tərkibli strukturlara malik ola bilir. Bu zaman onların müalicəsi yalnız cərrahi müdaxilədir. Bugün cərrahi müdaxilə nə qədər də qəliz səslənsə də 10-15 dəqiqədən artıq çəkmir və aparılan müdaxilə laparoskopik yolla əməliyyat icra olunur. 4 və 3 dəlikdən aparılacaq bu əməliyyatlar 10-15 dəqiqə ərzində öd kisənizin daşlarla birlikdə xaric olmasına aparılır. Normalda bəzi verilən suallardan biri də odur ki, öd kisəsindəki saxlayıb, öd kisəni saxlayıb daşları xaric etmək olarmı? Xeyir olmaz və elə bir praktika dünya təbabətində yoxdur. Niyə yoxdur? Çünki daşın əmələ gəlməsində səbəbkarın özü də məhz öd kisəsinin özüdür. Öd kisəsinin divarında iltihabın olması, öd kisəsinin funksiyasının pozulması, evokasiyanın, yəni ki, yığılma problemlərinin əmələ gəlməsi, nəticəsində ödün çökərək məhz daşın əmələ gəlməsi şərtdir. Ona görə də öd kisəsini saxlayaraq daşı çıxartmaq heç bir məntiqə uyğun gəlmir. Həmin əməliyyat aparılsa, bir neçə aydan sonra təkrar həmin daşların yaranmaz şansı var və təbii ki də yaranacaq. Ona görə də əməliyyatın aparılması ümumi anesteziya altında 10-15 dəqiqə ərzində aparılır. Nəticə itibarilə pasientlər ambulator cərrahiyyə ilə üzləşirlər. Bu nə demək? Pasient bir gün səhər əməliyyat olunursa artıq gün orta gəzir, hətta axşam evə gedə bilir. Bəzi hallarda öd daşı xəstəliyi ağırlaşa bilər. Bunun ən böyük yayğın ağırlaşmalardan biri daşların öd kisəsini keçərək öd yollarına düşməsidir. Bu zaman daha da ciddi və daha da problemli xəstəliklərdən üzləşə bilirik. Ən böyük problemimiz məhz bu zaman öd yollarında olan daşlar qaraciyərin istehsalı hasil elədiyi ödün bağırsaq keçməyinin qarşısını almaqla həmin ödün qana keçməsidir və nəticədə həmin insanlarda saralma, sarılığın əmələ gəlməsi və qaraciyə yetməzliyi kimi problemlər irəli gələ bilir. Nəticə itibarilə eyni zamanda, eyni anda iki əməliyyatın aparılması gərək olur. Həm öd yolundan daşların çıxarılması, həm də öd kisəsinin özünün bilavasitə çıxarılmasına gərək ola bilir. Bu da kifayət qədər ağır bir əməliyyatdır və ciddi problemlərlə, fəsadlarla üzləşə bilərik. Bunlar olmasın deyə, əgər sizdə öd daşı xəstəliyi varsa və sizi heç olmasa bir dəfə də olsa narahat edibsə, həmin həkimə müraciət etməyinizi tövsiyə edirik. Bizimlə qalın, bizi izləyin. Növbəti mövzularda görüşənədək. Siz hər şeyə layiqsiz. Doktor Fərid Rəfiyev.